Rövşən Qudana salam verəm, onlara can sağlığı arz verəm. Çünki ailə toy eləyəndə... Fazil, Rövşən Quda var mı burada? A Fazil. Rövşən Quda var mı burada? Harada eləşirlər? Həmişə toy məclisində, bir gözəl bir yerdə olasınız, gözəl toy məclisində salamlamağı özümə xoş bilirəm. Və arz edirəm ki, həmişə qohum ailəsinə, gözəl günlərə, toy məclislərinə gələsiniz. Buyurun, təbriklərinizi eşidək, ondan sonra baxarım işinə eşidək. Fazilə gözəl günləri verirəm. Bəylər, bəy gəlində, xoşbaxt etsin. Xoşum Mən də sizə təşəkkür edirəm və bu seksiyalarımızdan xahiş edirəm Fazil qardaş üçün gözəl bir musiqi səsləndirsinlər.
bir. Hörmətli maçları. Biz əlbəttə musiqiçilər və tamada da çalışırıq ki, məlisin ruhunu oxşayaq, yəni onların istəyini yerinə yetirir. Amma bəzən elə olur ki, bu yəni alınmır. Bayaqdan bəri məlisimizdən bir xahiş ediblər, mən Fuad'a deyəcəm ki, Fuad, intiqamın sifarişini yerinə yetirək, sonra növbəti sala keçir. Fuad, o sizdən bir musiqi nömrəsi istəmişdi. O yoxdur, sadəcə olub onu dinləmək istəyir. Çox da vaxtalası duyurum, böyük məmuliyyətlə o musiqini yerinə yetirək. Sonra bizim burada çoxlu sayda bütün qonaqlara Yana yana gel anam, anam.
təşəkkür edirəm, belə bir gözəl musiqi üçün çox sağ ol deyirəm, var olun indirəm. Hörmətli məsuləri, biz məsul məclisin başlanışında qeyd edirik ki, məclisimizdə çoxlu sayda qonaqlar var, yaxınlar var, əzizlər var. Və hər birimiz çox gözəl bilir ki, qabaq illərində yaşayan elə bir Azərbaycanlı ailəsi tapılmaz ki, Gürcü ailəsi ilə dostluq əlaqəsi qurmasın. Bugün Fazil də bu adət ənəniyə sadiq qalıbdır, onun Gürcü millətindən olan qonaqları, dostları ulaşdıraq edirlər. Onlara salam verək, onlara xoş qalmışsın deyirəm. Və bir şey də xatırladım ki, Gürcü xalqı ilə Azərbaycan xalqı tarixlər boyu dostluq şəraitində yaşayırlar. Bu dostluq bizə babalardan qalmadı və bizim də bir borcumuz var ki, bunu gələcək nəsillərə ötürmək. Və mən bugün burada olan Gürcü qonaqları salamlayıram, onlara xoş gəlmişsiniz deyirəm. Bəlkə də hamısının adını çəkə bilməsəm də burada qobanı, şalvanı, ərçini, qiyanı və onlarla gələnlər kimlər varsa hər birlərinə xoş gəlib, səfa gətirmişsiniz deyirəm. Neynə tutmasanız onların başa düşəcəyin özü də deyərdik ki, söhbətin nədən getdiyi aydın olsun. Amxana qədər. Gəlməyəm otomunu burca nəmə, qəvəldirəcəyim işə. Ay qabar işim, açıq olub, yəni yeti ocaq yarar, səhv olsun, kontrol ocaqdan qədər olsun, aşırarik oldu. Tibet pazarında əncəsi yarar. Gəlməyəm otomunu burca nəmə. Qan içi Gregoriya, eski qobrum, artıq uşindir, artıq evandir, eski Devam edelim, kendi hoştuk önüm tekrar. Hamza Emşe, Amocak. Yaklaş Aliyat Kov, Amodi Çerta. Am mikrofonu etkiler, onlar çörük metrofonlar nasıl itadırdır. Böyle almak, çeyma çıkmakla, ola beni çıkmakla. Mindan şey sağ, sandı zemin. Mena ne var? Aklım olmasın. Tabii. İqali təqəri titor məuliyyəni gəldiriz və kameraya qaçırıq qarqa kamera amoy qoşun kamera amoy qoşun maçırıq kamerası Çox mübarəkdir, çox mübarəkdir, çox alın idimanda verin var, ay səhçim üç qoşdur yaxan. Seqvat qədiyə. Rubəli Boşiqə gidin.
ötürəkdən almışdır. Qoy bütün kirmələr qırılırların ailələrində xeyir işlərdəşlərə kirəmək üçün tələssinlər. Və bu kirməli 100 illərlə davam eləsin. Bugün mən kirmələrin hər birlərinə can sağlığı arzulurum. Alxan kirməyə, Şakir kirməyə və onların ailələrinə, yaxınlarına gözünüz aydın olsun deyirəm. Arz edirəm ki, gün o gün olsun Fazil də öz borcunu ödəmək üçün kirmə ailələrində xeyir işlərin başında dayansınlar. Və böyük məmnuniyyətlə mən kirmələri buraya dəvət edirəm, buyursunlar onların təbriklərini. Ondan sonra məclis meydan olanın qulluğunda hazırdır. Buyurun, xahiş edirəm. Kirmələr, buyursunlar, xahiş edirəm. Kirmələr buradadır mı? Buyursunlar, xahiş edirəm. Əgər iş istədilərsə, evi otur, burada bizim gürcü qonaqlarımız var, onları getmək üzrədirəm deyəsəm, evindir, elə mi? Onları mən dəvət edəcəm, kirmələri sonra bir daha dəvət edəcəm. Yoxdur mu kirmələr burada? Hacır, İmmet haradadır, İmmet'i getirin, gürcü buralarımız. İmmet haradadır, İmmet hansı dolanır? Yoklar mı?
gələn də rəqsə qatıla bilərsiniz. Amma bu o demək deyil ki, budaların qız evinin sağlığıdır, xeyirsiz. Məlçin sonuna qədər oturun, çünki siz məlçin şahısınız. Sizin durmağınız toy məlçinin sonu deməkdir. Yəni biz daha dətər bunu gözləyirik. Amma yorucu olmasın deyə qardaşımız çox gözəl təklif elədi ki, gözəl bir musiqi və bir neçə musiqiyə oynaya bilərsiniz. Buyurun qardaşım. Bir daha xoş gəlmişsiniz, səfə gətirmişsiniz. Məllim, əgər mənim qadasalım keçən il bu gözəl məlisin o böyük toy başlanıcı nişan ol. Bəli, həlbəttə kər birimizin məlumdur. Keçən nişanda mən getmişdim oraya, boşluq var, dükkan oldu. Qismət oldu, getdim. Çox sağ olsunlar, var olsunlar, yüksək səviyyədə bizi qarşıladılar. Gözəl rəqs, gözəl oyunlar, gözəl söz vermələr. Çox sağ olun, mənə də gözəl insanların əvəzində sizə təşəkkür edirəm söz verdiyinizə görə. Çox sağ olun, var olun, yatırdınız sizin ayağı düşərli olsun, bu gözəl bağımızın. Bu gözəl gün həməş olsun, qabaq elində. Hər günün burada tapıla bilər. Fərqi yoxdur, qardımımdan gəldim, Rüstabın elində təbrik edirəm. Qabaq elində millətinə, xalqına, bizim Gürcüstanda anamızın qoyunda yer var. Gələ də bilər, otura da bilər, həməşə ola bilər, sevəcək də sevmişik də. Büyün də sevirik. Hər birinizi təbrik edirəm. Bu gözəl günlər hər birinizin aləmiz olsun. Sağ olun. Bəyimiz, canımız da xoşbəxt olsun, oğlumuz olsun. Çox sağ olun, var olun. Və o günlərim sizin orada gözəl musiqiçiləriniz mənim adımdan təbrik edirlər. Buradan salamlarımı göndərirəm. Var olsunlar. Sağ olsun, Allah onlardan razı olsun.
Eşli. Sağ ol oturalım. Biz beğenince yani bu anahtar ama cet verir. Hani biz oturacağız, bir seher açın burada yok. Hamza grubu olur. Burada oturan insanlara, buradan indiği hepsi öğrenci ailesine giden insanlara herkese grubu olur. Hamımızın ailelerinde bu günler olsun, hamımızın balanın belirli sevgilisi. Hamımızda grubu olur. Biz yine böyle oynadık bir balaca, bir çimahriye ama burada yok. Bir çıkıp şeyden doğacağız. Ülerimizde grubu olur. Hakkı da ülerime grubu olur. Sen benim kudam diyorsun, sen benim kardeşimsin. Kudam ürendim. Burada kaldır olur sizin abi oynamamda. Bu hatır oldu. Arada uğradım da var burada. Ben de kaldı boynum yanmışım. Atamadı sağ ol bunu. Bizi bağışta biraz oynadı. Ama sıkıp şeylerde biz oynuyoruz. Çok hoştu, var olun. Doğrudan da bu lezzet eledi. Lezzet eledi. Ene bilet karakterci olmadı. Böyle örmettim aslında. Bugün bu güzel toy meclisinde Fazil'in çalıştığı sahanın insanları burada iştirak ediyor. Onların her birine can sağlığı arz veriyor. Kasablar bugün bu toy valsındadırlar. Ben onların her birilerine gözünüz aydın olsun derim. Ve doğrudan da bir neçe toy valslarında bütün kasabları ben birbirlerinin ailelerinde feyir işlerin başında görmüşüm. Her birinizin canı sağ olsun. Yaşa. Olur dedi, olur. Kasabların her birilerine can sağlığı arzu veren ve tebriklerini Fazıl. Şimdi burada kimler varsa eşitirler yakın ki. Buyursunlar. Aynıdan. Kasablar bütün komanda kayış edilen yakın gelsinler. Biraz tezliğe kayış edilen. Birinizin ailesinde bir heyriş olanda ben sizleri cem şekilde orada görmüşüm. Var olun. Allah canınıza sağlık versin. Her birinizin subaylarına bu güzel günlerden pay düştüm. Her birinizi tebrik ediyorum. Gözünüz aydın olsun diyorum. Ve bu güzel gün münasebetiyle buyurun bile de ki kolleginizi tebrik edin. Ben Fazil'in babasına güzel bir iş baktım. Biliyorsun ki bizim kardeşimiz Bahriyan, hoş baktınız. Hoş geldiniz. Ürəklərini istədiyi kimi hoş baxt, güzel yaşamaq, hətta olaraq sinirlənmiş. Allah hoş baxt, rəsmə, oğlu şəhərlə Allah büyük bir her birimizin ballarımıza kısmet eylesin. Bu üçüncü güzel günde her birimizin ballarımız ballarına sevgine ve hoşbakti her bir ballalara atalara hoşbakti arzular ki büyük güzel günde pay versin. Çok sağ olun. Ben de sizlerin her birine teşekkür ederim. Çok çok sağ olun. Veren ve musikçilerimizden güzel bir musiki. Başlarım sizlerin istediğini yere getirsinler.
belə gözəl toy ola, ha, belə Mehral kimi sənətkar ola, Mehral da oxumuyor. Dünya sənin, dünya mənim, dünya heç kimi.
bir dakika çağır. Yaxşı günlərə və sizin balalarınız dünya dərində xoşbəxt olsun. Hamınızı sevirəm, hamınızı öpürəm, salamat qalın. Çox sağ olun, sizə çox razıyam. Çox sağ olun, biz sizə təşəkkür edirik. Doğrudan da çox gözəl rəqs eləmək, çox gözəl məclisi şənləndirmək. Allah sizdən razı olsun. Təşəkkür edirik bir daha. Var mı? Bəli, hörmətli dansçılara. Qonuşur.